Salam əziz abituriyentlər və MİQ və sertifikasiya hazırlaşan müəllimlər. Deməli, qəbula düşə biləcək sualların izahına baxırıq. Sualımızda pH3 və hidrogendən ibarət qarışıqda protonların mol miqdarı neytronların mol miqdarından 1,125 dəfə çoxdur. Qarışığın hidrogenə görə sıxlığını müəyyən etməyimizi bizdən istəyir. Bunun üçün biz pH3 və hidrogenin mol miqdarlarını bilməliyik. Şərti olaraq hər ikisini X və Y yazırıq. Daha sonra bizə proton və neytronları tapmaq mümkün olduğu üçün burada fosforun protonlarının sayı 15'dir. Hidrogen isə 1'dir. Yəni hidrogende 3 olduğu üçün 15 fosfor, 3 də hidrogen olur 18. Və X-ə vururuq. Hidrogenin protonlarının sayı 1'dir. İndeksinə vururuq olur 2, yazırıq 2Y. Neytronları tapan zamanda ayrılan protonlu çıxır. Yəni 16X. Hidrogende ise yoktur. Yani olur 16X. Burada da 0. Hidrogende yani neytron yoktur. Daha sonra ne edirik? Deyir ki, protonların mol miqdarının neytronların mol miqdarından 1,125 dəfə çox olduğu bizə verilir. Bunun üçün də bunları toplayırıq. 18X üzerine gəlsin 2Y. Bölürük buna 16X'a. Cavabımız 1,125 edir. Çarpaz şəkildə vururuq. 16X'i 1,125'e vururuq. Bərabər edirik 18X üzerine gəlsin 2Y. 16X'i 1,125'e vuran zaman 20X bərabərdir 18X üzerine gəlsin 2Y. 18X'i keçirdik bu tərəfə. 2X bərabər 2Y. X bərabər Y. Yəni bunların hər ikisinin qiyməti bərabərdir. Hər ikisinə X yaza bilərik. Orta molyar kütlə tapan zamanda M orta bərabərdir. Nü1 M1 üzərinə gəlsin Nü2 M2 bölünsün Nü1 plus Nü2. Burada Nü mol miqdarı deməkdir. M də kütləsi. Yəni pH3-ün kütləsinin moluna vururuq. H-ın kütləsinin moluna vururuq. Sonra molları toplayırıq. Yəni pH3 31'dir kütləsi. Hidrogen də 1'dir. 3'ə vururuq 3. 34. X-ə vururuq. Hidrogen də 2'dir. X. Sonra X-ləri toplayırıq 2X. Bərabərdir 36X bölünsün 2X bərabər 18. Və hidrogenə görə sıxlığı deyir bizə. Ona görə hidrogenə görə sıxlığı deyəndə hidrogen 2'dir. Yəni H2 2 olduğu üçün 2'yə bölürük bunu. Cavab edir 9.